Belə düşünək, İran son dövrlərdə Zəngəzur dəhlizinə, Zəngəzur marşrutuna etiraz etməklə Araz marşrutunu təklif edir. Yəni, burada sırf artıq belə düşünək ki, bir bağlaca ritorikası özü düşünürəm ki, biraz yumuşalıb. Yəni, söhbət sırf iqtisadi məsələləri gətirib çıxarır. Dəhlizi, marşrutu Ermənistan ərazisində yox, İran ərazisində keçirilməsini istəyir. Əlbəttə ki, burada həm əlavə puldur, həm də əlavə belə deyək, təsir mexanizmləridir. Bunun üzərində İran işləyir, belə deyək. Siz dediyiniz məsələlər əlbəttə ki, İranın daha qlobal məsələlərə başının qatışmasına gətirib çıxaracaq istənilən halda. Amma bir məsələni də qeyd edək ki, Zəngəzur dəhlizinin, Zəngəzur marşrutunun işlək vəziyyətə gəlməsi üçün bizə də kifayət qədər bir vaxt lazımdır. Çünki nəzərə alaq ki, həm Ermənistan tərəfində həmin marşrutda dəmir yolu çəkilməlidir, o artıq. Azərbaycan tərəfi demək olar ki, dəmir yolun çəkilişini bitirsə də, az qalıb səhv etmirəmsə, orada proses çox sürətlə gedir. Amma Ermənistan tərəfdə bu proses getməlidir, o Naxçıvana birləşdirilməlidir o dəmir yolu xətti. Həm də sülh müqaviləsi, düşünürəm ki, həm də kommunikasiyanın açılması üçün sülh müqaviləsinin imzalanması da bir şərt olaraq qalır. Halbuki Ermənistan da təklif edir ki, əli indi açaq, amma hansı əsaslarla bu kommunikasiyalar, sülh müqaviləsi olmadan hansı əsaslarla bu kommunikasiyalar işlək olacaq da? Bu dünya keçməsi layihəsi ilə həm də bütün bu kommunikasiya xətlərinin açılmasının tərəfdarıdır, Paşinyan? Yox, amma istənilən halda sülh müqaviləsi olmadan bunun açılması mümkün deyil. Axı, iki dövlət arasında gömrük postları qurulmalıdır, sərhəd postları qurulmalıdır, sərhədlərin hansısa bir... Belə götürək də, 1000 kilometri sərhədin bir günə delimitasiya edilməsi mümkün deyil, başa düşürük, o xeyli vaxt tələb edəcək. Amma hansı nöqtələrdə ki, bu kommunikasiyalar açılacaq, orada axı postlar qurulmalıdır. Bunda bir əsası olmalıdır, hüquqi bazası olmalıdır. Hüquqi bazada bunun üçün sülh müqaviləsidir. Sülh müqaviləsi olmadan bütün bu prosesləri həll etmək mümkün deyil. Paşinyanın da Ermənistan da son dövrlərdə təklif etdiyi ki, masada olan bəndləri imzalayaq və daha qabağa gedək. Düşünürəm ki, sırf bu məsələlərə görədir ki, orada yəqin ki, kommunikasiyaların açılması nəzərdə tutulur. Gəlin hələ kommunikasiyaları açaq, sonra digər məsələlərə baxarıq. Amma düşünürəm ki, biz sülh müqaviləsi... Yəni, Paşinyan istəyir ki, kommunikasiya tez açılsın, ancaq sülh müqaviləsinin şərtləri... Bəli, onu sərf etməyən şərtlərin. Düşünürəm ki, sonradan onlar hətta hansısa bəndləri salsalar ki, 5 ilə 10 ilə biz bu məsələlərə baxacaq, onun üstündən qaçacaq. Yəni, biz onu 3 tərəfli 2020-ci il 10 noyabr tarixli 3 tərəfli bəyanatda da bütün bəndlərin heç də həll olunmadığını gördük. Yəni, bir ilə hətta heç nə həll olunmamışdı. Siz də özünüz bilirsiniz, nə oradan silahlı qüvvələr çıxarılmışdı, nə qeyd edilən Zəngəzur dəhlizi açılmışdı. Yəni, heç bir bəndi Azərbaycanın tələb etdiyi bəndlər ora salınsa da, amma yerinə yetirilməmişdi. Sonradan artıq 2023-cü ilin 19-20 sentyabrında antiterroristik əməliyyatlar keçirərək, lokal xarakterli antiterroristik əməliyyatlar keçirərək Azərbaycan o bəndlərində yerinə yetirilməsinə nail oldu. Yəni, digər məsələlərdə düşünürəm ki, Ermənistan yenə də öz riyakarlığını göstərəcək. Həm də nəzərə alaq ki, Qərbində çox böyük dəstəyi var bunda və əsas Azərbaycan üçün sütun xarakterli, bir təməl xarakterli bəndlərin yerinə yetirilməsindən boyun qaçıracaq. Ona görə Azərbaycan, yenə deyirəm ki, bütün bəndlərin razılaşdırıldıqdan sonra imzalanmasına israr edəcək.